Her şeyi artırabilir. İstersen metronu da artırabilir. Ne halktan soruşa bilir, ne avtobusu. Avtobusu da her şeydir. Gazı da, suyu da, ışığı da. Onu hiç kimden, onlar hiç kimden onlar soruşmurlar. Keflerin cesini deliriler. Suyun kıymetini birdenbire iki kat kaldırdı. Bak, halkın pensiyasını ya emek hakkını kaldırdı. Soruşdu halktan. Bir neçə gün önce mavi yanacağın qiyməti qaldırıldı. Belə ki, Tarif Şurasında verilən yeni qərara əsasən 1200 kubmetrə qədər 1 kubmetr qazın qiyməti 10 qəpik, 1200-2500 kubmetrə daxil olan hissə üçün 20 qəpik, 2500 kubmetrdən çox olan hissə üçün 25 qəpik müəyyənləşdirildi. Bununla bağlı Bakı şəhər əhalisi arasında sorğu keçirdik. Görəsən vətəndaşlar bu qərardan razıdırmı? Veya aylık müavinətləri xərclərini qarşılaya biləcəkmi? Daha ətraflı video reportajda. Mən nə deyə bilərəm qadası, indi buna münasibətim belədir, cəmaat necə mən deyirəm ki, mən heç nə deyə, bir söz deyə bilmərəm onun haqqında. Hələlik mən işləmirəm, işim yoxdur hələlik. Ona görə də hələlikdə nisab olsun, övladlarım işləyirlər, nə qalim. Dövlət nə özü bilər. Prezidentin qərarı var. Tarif Şurasındakı yəqin ki, hələ belə qabul eləmir də bunu, elə deyil. Mənim şəxsi münasibətim odur ki, çox pisdir. Bu vəziyyətdə lazım deyil idi qaldırmaq. Doğrudan da əhaliyə bunun ziyanı varsa çox pisdir. Amma deyilənə görə əhaliyə aid deyil, binalara yəni aid deyil. Bu iri şirkətlərə aiddir, mən eşitdiyimə görə. Amma doğrudan da artıbsa çox pisdir. Gün deyil, əhali üçün ancaq qalıbdır o qalmağına. O zatlarda qiymətlər qalıb əhali üçün. Ancaq o, nətər deyim, aşağı satırlar daha yaxşıdır onda. Və həmişə artırlar da, gör birinci dəfədir ki. Həmişə artırlar da. Həmişə artırlar da. Milli Məclis deputatları danışdı suyun qiyməti qalxanda. Fazil Mustafayev, Fazil Qəzənfərov dedi ki, biz burada şey qaldırdıq ki, səsküy elədik ki, suyun qiymətini niyə qaldırmışsınız? Siz bizi sayan olmadı. İndi sən bunlardan intervyu götür, bizi kim sayacaq? Bizi kim sayacaq? Düzünü dedi. Biz adi vətəndaşıq. Deputatın Fazil Qəzənfərov şeydə Milli Məclisdə dedi, mən durdum, belələdim, heç mənə şey eləmi vermədi. Sonra o azalın qiyməti qalxmışdı. O Gəndirə Paşayevə. Deyir, bir belə deyir, qiymət qalxıb. Bunu deputat həll eləməyən olsa, adi vətəndaş nə həll eləyir? Heç vaxt həll eləyə bilməz onu adi vətəndaş. Hər şeyi artıra bilər. İstəyirsən metronu da artıra bilər. Nə xalqdan soruşa bilər, nə avtobusu. Avtobusu da hər şeydir. Qazı da, suyu da, ışığı da. Onu heç kimdən, onlar heç kimdən onlar soruşmurlar. Keflərin cəsini deyə eləyirlər. Suyun qiymətini birdən-birə iki qat qaldırdı. Bax, xalqın pensiyasını ya əmək haqqını qaldırdı. Soruşdu xalqdan. İndi qazı şey eləyir, işığı şey eləyirlər ki, nəm gecə saat 10-dan işlədən. Sən nə şosik qoyasan ki, nə biləsən gecə saat 10-dan sonra nə qədər mən işlətmişəm? Hə? Belə xalqın sayın yoxdur. Başını saxlasın. Qaca oğlu, valla düz deyirəm. Arı şurası ləğv olasın suradı. O, heç bir şey yaram. Əmək haqqı hamıdan yüksək qardaş. Gecə saat 12-dən kimi qiymət qalxdı, benzin qalxdı, o biri qalxdı, bu qalxdı. Nə olur saat 12-dən sonra qalır burada? Cəmaata nətər bizə deyilən? İmkanı yoxdur ödəməyə. Kasıbları nəzərə almalıydılar. Hamısı varlılar kimi döyür axı. Adamlar körək pulu tanmıyır öz gündəlik dolanışına. Xahiş edirəm bunları nəzərə alsınlar, kasıbları. Mən buna normal baxmıram. Zaten olsa qiymətlər yüksəkdir. Ölkədə qiymətlər qalxdıqca da cəmaatın maaşları qalxmır. Yəni bu normal bir şey deyil. Maaşlar da qalxsa paralel, bəlkə bunu qəbul etmək olar. Hal-hazırda cəmaatın vəziyyəti yaxşı deyil. Özümdən götürürəm, mən kirayə qalıram. Aldığım maaşla kirayəni və dolanışığımı gücünə yerinə yetirirəm. Və bu qiymətlərin qalxmağı da mənə heç bir halda sərf eləmir. Bir vətəndaş olaraq razı deyiləm. İlk fürsətdə bunu həll etməyə çalışardım, hələ ki buna imkanım da yoxdur. Düşünürəm ki, hamı da belə fikirləşir. Kasıblar üçün, kasıblar üçün qazın qiyməti qalxmamalıdır. Vəssalam. Neft ölkəsində bu qalxmamalıdır. Daha da ya havayı olmalıdır, ya da elə ucuz olmalıdır ki, su qiymətində. İndi suyun qiymətində də baxıldı. Belə lor da şeydə, belə bir məsəl oldu bizdə. Su qiymətində çox pisdir. Əhalində elə mənə gəlir, sorğu keçirsiniz, heç kim buna yaxşı deməyəcək. Suyun qiyməti qalxdı, gördülər səs çıxmadı. Sonra işığın qiyməti qalxır, indi də qazın qiyməti qalxdı. Belə görəcəklər, belə də səs çıxmadığınızda o birisi də qaldıracaqlar, bəli. Gücə güc də yəni belə, hamı əhali necə, 90-95%. Hamı necə bizdələr, xeyr ödəmir, heç biri. Çox bahadır, maaş az, pensiya az, heç bir şeydən, onlar qalxmır, ancaq bu qiymətlər qalxır, ərzaq qalxır, gündə hər şey qalxır. Yəni heç bir şey
ödəmir. Yəni gücə güc də, yəni bu aydan o aya gücə. Pensioner alamam. Mən pensiyadan onu ödəyə bilərəm. 200-250 manat pul alıram. Mən dolanmaq lazımdır. Dolanışıq yoxdur. Hardan dolanasam, pensioner adamım, başqa gəlirim yox, bir şeyim yox. Mən oğlum da invaliddir, yaşayır Rusiyada. 3 dənə də uşağı var. Hələ mən məcburam ki, ona köməklik edəyəm, çünki onun da gəliri yoxdur, heç bir yanda, heç bir yanda işləmir. Məcburiyyət qarşısında qalmışam, pensiyamla ona da göndərəm, özümdə dolanım. Nə tər dolanım, onu da bilmirəm. Sən nənəm var. Necə deyim, kimə xeyirli olsun?